Deməli, gəldik Vygotsky nəzəriyyəsinə. Lev Vygotsky qeyd edir ki, insanın zehni inkişafı sosial amilin, demək, sosial amilin, yəni ki, bir dəqiqə. Yəni, burada qeyd eləmək istəyirdi ki, insanın zehni inkişafında, yəni sosial amilin və eyni zamanda onun nitqin rolu çox böyükdür. Yəni bunu qeyd eləyirdi və o demək deyil ki, o Piaget nəzəriyyəsini inkar eləyirdi. Xeyr, inkar etmirdi. O qeyd edirdi ki, Vygotsky qeyd edirdi ki, uşaqların öyrənmələri daha çox onların şəxsi təcrübələrindən irəli gəlir də. Təcrübələrinin irəli gəldiyi fikri geniş yayılmışdı, yəni Vygotskyyə qədər. Amma Vygotsky deyir, bunu inkar etməsə də, şəxsi və sosial təcrübənin də bir növ buna təsir olduğunu anlayırdı və bunu qeyd edirdi. Vygotsky deyirdi ki, uşaqların zehni inkişafından demək olar ki, zehni inkişafında mütləq şəkildə ətrafda daha təcrübəli şəxslərin onlarla ünsiyyətdə olması. Ola bilər oyun oynayarkən, məsələn, uşağın birinin 4 yaşı var, birinin 2 yaşı var. Məsələn, 2 yaşlı, 4 yaşlı uşaqlar məsələn öz aralarında öz təcrübələrinə uyğun danışırlar və bu zaman 4 yaşında uşaq 2 yaşında uşağa məsələn hər hansı bir oyunu izah eləyə bilər, nə etmək lazımdır, ona öyrədə bilər. Məsələn, öz təcrübəsindən çıxış edərək öz bacısına, qardaşına nə isə öyrədə bilər. Yəni bu o deməkdir ki, Vygotsky qeyd edirdi ki, uşaqlar təkcə zehni inkişafı mərhələlərindən keçərək yox, eyni zamanda onlar sosial amilin təsiri əsasında da deməli nə isə öyrənə bilərlər və bunu güclü şəkildə deyək ki, müdafiə edirdi. Yəni uşaqlar ünsiyyətdə olarkən müəllimindən, bacısından, qardaşından, atasından, anasından öyrənə bilərlər. Yəni daha təcrübəli şəxslərdən öyrənə bilərlər. Və burada bundan başqa, yəni Piaget qeyd eləyirdi ki, uşaq belə qeyd eləyək də, uşağın birinci zehni inkişaf edir, ondan sonra öyrənməsi baş verir. Vygotsky isə deyirdi ki, yox, uşaqda birinci öyrənmə baş verir, ondan sonra inkişaf baş verir. Yəni uşaq öyrənəndən sonra inkişaf edir. Piaget deyir ki, yox, sən nə danışırsan? Yox. Uşaq birinci onun zehni inkişaf edir, ondan sonra uşaq belə qeyd eləyək ki, zehni inkişaf edəndən sonra uşaq artıq öyrənmə baş verir də uşaqda. Yəni uşaq deyir, bəs uşağın zehni inkişaf etməsi uşaq necə problem axtarar özü üçün? Uşaq necə məsələn deyək ki, qabda olan peçenyeləri yerə atmağa və onu daha sonra geri yığmağa başlayar. Yəni o qeyd eləyirdi ki, birinci uşaqda zehin inkişaf edir, ondan sonra öyrənmə baş verir və Vygotsky isə bunun əksini deyirdi və hətta bunu da qeyd eləyirdi ki, və onların nəzəriyyələrinin yenə də oxşar fərqli xüsusiyyətləri burada qeyd olunub. Elə bunun üzərində də davam etmək istəyirəm. O qeyd eləyir ki, Piaget uşağın zehni inkişafı mərhələlərdə baş verir. Bu qeyd eləyir ki, zehni inkişafın əsasında sosial münasibətlər durur. Yəni uşağın, məsələn, tutalım ki, məsələn, ana uşağa başa salır ki, sən məsəl üçün də suyu içəndə, məsələn, bismillah deyib içməlisən də, o səni bütün pisliklərdən qoruyacaq və içdin, bitirdin, əlhəmdülillah deməlisən də. Və Vygotsky deyir ki, böyük bunu başa salmasa uşağa, bəs uşaq bunu deyir necə başa düşər də? Onda biz oturub gözləyək ki, uşağın 6-7 yaşı olsun, uşaq ondan sonra başa düşsün. Onda sanki Piaget belə demək istəyir ki, uşağı deyir tələsmək lazım olmaz da. Uşaq onsa o mərhələləri yaşadıqca uşaq özü bunu başa düşəcək. Amma Vygotsky deyir ki, mütləq uşaq inkişaf etmək istəyirsə, uşağa birinci bunu öyrətmək lazımdır, səbəbini izah etmək lazımdır. Ondan sonra uşaqdan bu inkişafı gözləmək lazımdır. Daha sonra Piaget qeyd eləyirdi ki, uşağın əvvəlcə zehni inkişaf formalaşır, sonra öyrənmə baş verir. Əvvəlcə zehni inkişaf formalaşır, sonra öyrənmə baş verir. Vygotsky deyir ki, öyrənmə inkişafdan əvvəlki, o öyrənir, sonra inkişaf edir. Piaget daha sonra qeyd eləyir ki, uşağın zehni inkişafı ətraf aləmi kəşf etdiyi zaman baş verir. Məsələn, dedik ki, daha isti olan əşyalara toxunanda, məsələn, deyək ki, hər hansı bir həşərata toxunanda, hansı ki, onu dişləyəndən sonra başa düşür ki, toxunmaq olmaz. Yəni deyək ki, öz
təcrübəsindən başa düşürük ki, toxunmaq olmaz da. Amma bu deyir ki, uşağın zehni inkişafında müəllimlər, yoldaşlar daha bilikli başqası ilə ünsiyyət zamanı baş verir. Piaget deyir ki, qoy uşağın əli yansın ki, uşaq başa düşsün, öz təcrübəsini bilsin ki, ona toxunmaq olmaz. Vygotsky deyir ki, niyə yansın uşağın əli? Qoy elə özündən böyük başa salsın ki, ona toxunmaq olmaz, o istidir. Sən ona toxunanda o sənin əlin yana bilər. Sən ondan sonra ağlaya bilərsən. Yəni uşağa Piaget deyir ki, qoy uşağın əli yansın, qoy uşaq başa düşsün, öz təcrübəsindən anlasın. Vygotsky da deyir ki, yox, niyə uşağın əli yanmalıdır? Niyə uşaq ağlamalıdır? Qoy elə özündən böyük təcrübəli adam ona izah eləsin ki, bunu etmək olmaz və uşaq bu davranışdan çəkinsin. Çəkinsin. Aha. Çəkinsin və bundan başqa sosial inkişaf nəzəriyyəsində bir də ən məsələn əsas konsepsiyalardan biri də yaxın inkişaf zonasıdır. Yəni yiz. Yiz nədir? Bax bizim göstərdiyimiz bu hissədir. Deməli yaxın inkişaf zonası bu ortadakı hissədir. Deməli bu nə deməkdir? Deməli burada yaxın inkişaf zonası o deməkdir ki, uşaq hal-hazırda bu hissədə üzməyi bilmir. Sadəcə onlar daha az olan yerdə, məsələn, deyək ki, yayda tətilə gediblər, dənizə istirahətə gediblər və uşaq üzməyi bilmədiyinə görə qorxur da təbii olaraq. Ona görə də daha az yerdə oturur. Yəni suyu hansı ki, onu aparmayan, dərin olmayan yerdə ki, onun üçün təhlükəsiz yerdə oturur. Və bu zaman uşağın anası, atası, daha təcrübəli, məsələn, bacısı, qardaşı bir şəxs gəlir, onun müəyyən, məsələn, ola bilər ki, qolunda və yaxud da belə deyək ki, o batmamaq üçün təkərlər olur, onu geyindirməklə, qollarında şarlar taxmaqla uşağı üzməyə istiqamətləndirir. Baxın, bu yaxın inkişaf zonasında uşağa nə edir? Uşağa müvəqqəti dəstək göstərir. Dəstək göstərir ki, uşaq üzsün də, və Vygotsky eyni zamanda onu qeyd edir ki, uşağa bu köməyi göstərəndə uşağın özünə inamı artmağa başlayır. Uşaqda qorxu, təlaş hissi azalmağa başlayır. Ona görə də deyir ki, uşaq məsələn tutalım ki, Piaget nəzəriyyəsinə görə uşaq artıq özü öyrənməyə başlayanda, qorxu hissi ona güc gəldikdə, bu daha gec baş verə bilər bu öyrənmə. Çünki hər uşaqda cəsarət eyni deyil. Amma Vygotsky qeyd edirdi ki, yox, özündən böyüklər uşağa istiqamət verməklə, ona sözlü şəkildə dəstək olmaqla uşağı nə edəcəklər? Belə deyək, motivasiya edəcəklər və nəticə etibarilə uşağı olduğu yerdə, yəni baxın, bu olmalı olduğu yerə aparacaq. Yəni bu da nədən irəli gəlir? Deməli burada uşaq bura, bu hissəyə, 3-cü hissəyə elə belə gəlib çatmadı. Uşaq öz-özündən, məsələn, bu daha az yerdən bura gəlib çatmadı. Gördüyümüz kimi ortada yaxın inkişaf zonası olaraq kimsə ona kömək etdi və uşaq da çalışdı. Çalışması nəticəsində gəldi bu özü sərbəst üzmək səviyyəsinə çatdı. Yəni bu özü sərbəst üzən adam, yəni uşaq, yəni özün buna nail olmadı. Piaget deyir ki, buna özü nail olmalıdır. Amma Vygotsky deyir ki, yox, biz oturub onu gözləyə bilmərik. Biz bunu uşağa öyrətməliyik və sözlü şəkildə uşağa təsir etməliyik. Sözlü şəkildə uşağa təsir etməliyik və daha sonra bundan ötəri də Vygotsky scaffolding anlayışını da irəli sürür. Scaffolding uşaqlara göstərilən, yəni bir işi olduğu yerdə olmalı yerə aparan zaman bu ortada yaxın inkişaf zonasında uşağa göstərilən müvəqqəti dəstəkdir, müvəqqəti körpü rolunu oynayır. Yəni anlayanda ki, uşaq artıq özü sərbəst şəkildə özü artıq bu işi icra edir, o zaman scaffolding öz köməyini uşaqdan çəkir. Yəni artıq onun nərdivan rolu oynamır. Çünki uşaq olduğu yerdən artıq olmalı olduğu yerə gedib. Artıq orada müəllimin orada işi yoxdur və yaxud da daha təcrübəli şəxsin orada işi yoxdur. Uşaq artıq özü bunu sərbəst şəkildə edə bilir. Və bu zaman təbii ki, tədrisdə də belədir. Əgər uşaq görür ki, müəllim görür ki, uşaq çətinlik çəkirsə, müəllim uşağa yaxınlaşıb istiqamət verməlidir və öz fasilitator rolunu icra etməlidir. Yəni fasilitasiya prosesini icra etməlidir, uşağa istiqamət verməlidir və bu uşaq da bu istiqamət sayəsində də yəni nəzərdə tutulan təlim nəticəsinə çata bilər və lazımi qiymətləndirmə meyarları ilə də qiymətləndirilə
bilər. İndi bunun üçün də, yəni burada scaffolding insandır. Scaffoldingin özündə strategiyaları var. Bunlar hansılardır? İlk öncə uşağa təlim məqsədlərini elan etmək lazımdır və bunun nədən ibarət olduğunu uşaqlara izah etmək lazımdır. Görsün, bax məsələn, əgər Piaget kimi olsaydı, təlim məqsədi müəllim lövhədə yazıb gəlib oturardı yerində. Amma Vygotsky deyir ki, müəllim bu təlim məqsədini yazıb uşağa izah eləməlidir. Uşaq bilməlidir ki, uşaq nə bacaracaq, nə edəcək, dərsin sonunda nə əldə edəcək, hansı bilik bacarığa yiyələnəcək. Vygotsky deyir ki, uşaq bunun üçün də müəllimin mütləq uşağa dəstəyi lazımdır. Müəllim uşağa başa salmalıdır, izah etməlidir və uşaq bunu öyrənməlidir. Bilməlidir ki, hansı bilik bacarığa yiyələnməlidir və bu dərsi nədən ötürü keçir. Daha sonra qiymətləndirmə meyarları, hətta rubrikləri tətbiq olunur. Demək olar ki, bu da uşaqlar bilməlidirlər ki, məsələn, bu təlim məqsədinə çatdıqda hansı meyarlarla qiymətləndiriləcək və bu meyarlara görə də bu meyarların mənasını, mahiyyətini başa düşərək də uşaq artıq dərsdə çalışacaq ki, daha üstün səviyyədə demək fəaliyyət göstərsin ki, müəllim onu daha üstün keyfiyyətlərlə qiymətləndirə bilsin. Yoxsa uşaq qiymətləndirmənin fərqinə varmasa, çox da bilir ki, təlim məqsədində sonda bu bilik bacarığa yiyələnəcək, amma uşaq təbii ki, daha çox səhvlər edəcək də və qiymətləndirmə meyarını nəzərə alaraq da səhvləri minimuma endirməyə çalışacaqdır. Daha sonra dərs zamanı müəllim şagirdlərə tapşırıq verən zaman tapşırığı necə yerinə yetirməsi ilə bağlı uşaqlara izahat, təlimat verməlidir. Siz təsəvvür edin ki, məsələn tutalım ki, isim tapşırığını məsələn izah edəndən sonra uşağa deyirik ki, məsələn, filan tapşırıqları icra etməlisiniz qrup şəklində. O zaman uşaqlara biz şərti izah etməliyik ki, baxın, A tapşırığını bu cür icra edəcəksiniz. B tapşırığını bu cür icra edəcəksiniz. C tapşırığını bu cür icra edəcəksiniz və mütləq şəkildə müəllim burada izahat verməlidir. Əgər müəllim izahat verməsə, uşaq bunu hardan bilsin? Və edə bilməsə də, uşaq bu zaman təlimdə geri qalacaq. Yəni Piaget də deyirdi ki, uşaq qoy özü qavrasın, özü başa düşsün. Bunun üçün də təhsildə uşağın mərhələlərinə uyğun uşağa yanaşmaq lazımdır. Amma bildiyimiz kimi təhsil çox sürətlidir. Yəni biz 5-ci sinifdə belə çıxır ki, onda eyni uşaqlara ayrı başqa bir sinif yaratmalıyıq ki, o uşaqlar üçün də ayrıca dərslik tərtib olunmalıdır. Yox, o da deyir ki, Vygotsky da deyir ki, təhsil oturub heç bir uşağı gözləmir, inkişaf eləsin. Oturub gözləməyəcək ki, o uşaq 11 yaşına çatanda belə olacaq. Xeyr. O deyir ki, daha təcrübəli şəxs ona yaxınlaşıb istiqamət verməklə uşağı lazım olan yerə aparıb çatdırmaq olar. Çünki uşaqlar buna nail ola bilərlər. Daha sonra dərs zamanı müəllim şagirdlərə tapşırıq verən zaman o tapşırığın necə yerinə yetirilməsini dedik, bunu izah etmək. Daha sonra yeni dərsin ondan əvvəlki dərslə əlaqələndirmək. Baxın, bir neçə dərsdir ki, artıq biz bunu öyrənirik ki, müəllim uşaqlarda öyrənməni necə təmin edə bilər həm də. Yəni keçdiyi tapşırığın əlaqəli olan bundan əvvəl keçdiyi başqa bir tapşırığına əlaqələndirməlidir. Əlaqələndirən zaman uşaq başa düşəcək ki, yenə də dediyimiz kimi heç nə daş üzərində yazılmayıb. Yəni inteqrasiya yaratmaqla uşaq eyni zamanda öyrənmə uşaqda daha rahat şəkildə gedəcək də. Uşaq yeni mövzunu əvvəlki mövzu ilə əlaqələndirməklə, onun oxşarlığını tapmaqla öyrənməyə daha çox maraq göstərəcək və problemin qarşısına aciz qalmayacaq. Məsələn, deyək ki, tapşırıqlar uşaqlara verilən zaman, deməli, uşaqlara sadədən mürəkkəbə doğru getmək lazımdır. Yəni, birinci uşaqlara biz hər hansı bir tapşırığı verərkən, məsələn, ədəbiyyat kitablarında fikir verirsinizsə, məsələn, görürsünüz, hissə-hissə verilib. Yəni, ulduzlu işarələr var da. Bu o deməkdir ki, biz uşaqlara mövzunun mətnini öyrənməsini hissə-hissə verə bilərik. Hissə-hissə verdikdə uşaqlar artıq həmin o ulduzlu hissələrə görə birinci hissə, ikinci hissə, üçüncü hissə bunu anlayaraq bu şəkildə öyrənə bilərlər. Və Vygotsky da qeyd edir ki, biz uşaqlarda öyrənməni daha yaxşı təmin etməkdən ötəri mütləq şəkildə uşaqlara yəni hissə-hissə biliklərini demək olar ki, bilik ötürməliyik. Bundan əlavə, məsələn, uşaqların özünün də izah etməsinə şərait yaratmaq lazımdır. Məsələn, fizika dərsində müəllim lövhəyə düz xəttli bərabər sürətli hərəkətlə bağlı, məsələn, tutalım ki, qrafik çəkə bilər və uşağa gəlib deyə bilər ki, gəl bu qrafiki izah elə. Və yaxud da həndəsə dərsində hər hansı bir məsələn misal verilib və uşağa tapşıra bilər ki,
Gəl bu tapşırığı fiquruna tətbiq elə. Uşaq gəlib bunu izah edə-edə icra edə bilər və yaxud da Azərbaycan dil dərsində uşaq gəlib hər hansı bir qaydanı izah edə bilər. Və yaxud da deyək ki, sintaktik təhlil vermişik, uşaq gəlib həmin sintaktik təhlili edə bilər və bunu da izah edə bilər ki, mən niyə görə bunu etdim. Yəni biz skaffoldinq o demək deyil ki, biz uşağa izah etməliyik, biz etməliyik. Biz uşaqların da yəni artıq izah etmə, öyrənmələrini artıq bir görməliyik də. Biz buna şahid olmalıyıq, başa düşməliyik ki, uşaq bunu deməli bildiyi, öyrəndi və s. Daha sonra tapşırıqların nümunəsini vermək. Məsələn, tutalım ki, hər hansı bir tapşırıq verilirsə, biz bu tapşırıqların əvvəlcə nümunəsini verməliyik. Məsələn, tutalım ki, isim mövzusunu izah ediriksə, isim mövzusu ilə bağlı nümunələr gətirməliyik. Nümunələr gətirdikdən sonra mən bu yaxınlarda 5-ci siniflərə söz birləşmələrini keçmişəm və söz birləşmələrini keçəndə uşaqlardan biri çox yaxşı bir sual verdi. Dedi ki, müəllim, söz birləşməsi ancaq 2 sözdən ibarət olur və mən izah elədim ki, xeyr, mən özümə aid bir nümunə çəkdim. Daha sonra kitabdakı tapşırıqlarda uşaqlardan deməli 2 sözün arasına bir söz əlavə etməklə 3 sözdən ibarət olan bir söz birləşməsi demək yaratmağı tələb edirdilər və bu zaman uşaq başa düşdü ki, dedi ki, hə müəllim, mən başa düşdüm ki, sən demə söz birləşməsi 2 sözdən ibarət yox, 3 və daha artıq sözdən də ibarət ola bilər. Sonra çətin mətni oxumazdan öncə şagirdlərə yeni sözlərlə tanış etmək lazımdır. Yəni mətndəki yeni sözləri məsələn müəyyən edə bilər müəllim. Deyə bilər ki, baxın filan mətni oxudunuz, o mətndə yeni sözlər var ha, bunları nəzərə alın və bu sözlərin mənasını lüğətdə araşdırın. Məsələn, müəllim daha yaxşı olar ki, uşaqların özünü istiqamətləndirsin bunu araşdırmağa. Çünki əks halda belə olacaq ki, müəllim cavabı deyəndə yəni yaxşı olar ki, uşaqlar bunu qeyd də eləyə bilərlər. Cavabı dedikdə uşaqların bu yadından çıxa bilər və ona görə də çox yaxşı bir hal olar ki, müəllim uşaqlara belə qeyd eləyək ki, deyə bilər ki, məsəl üçün yeni sözlər var, bu sözlərin mənasını araşdıraq, yəni lüğətlərdə, izahlı lüğətdə istifadə edərək bunu araşdıraq və yaxud da uşaqlar tapa bilmədisə, müəllim bunun cavabını uşaqlara deyə bilər. Yəni uşaqları sanki mətndə başa düşmədiyi məqamları əvvəlcədən uşağı xəbərdar edə bilər. Məsələn, indi baxın, gəlin burada situasiyalar var, gəlin baxaq. Məsələn, deyək ki, tarix dərsində deyir müəllim şagirdlərə, baxın burada deyir ki, tarix dərsində müəllim şagirdlərə qədim sivilizasiyalar mövzusunda tapşırıq verir və tapşırığı yerinə yetirilməsi ilə bağlı təlimatı təqdim edir. Müəllim tapşırığı izah edir. Bu gün biz Mesopotamiya sivilizasiyasının yüksəlişini öyrənəcəyik. Bax belə deyir. Siz tapşırığınız Mesopotamiya sivilizasiyasına əsas demə aspektlərini öyrənməkdir. Onların coğrafi, iqtisadi, dini, müasir cəmiyyətdə töhfələri haqqında məlumat verən bir poster yaratmalısınız. Bu zaman nə edəcək? Bu zaman müəllim tapşırığı şərtlərini addım-addım uşağa izah edəcək. Birinci addım ilk olaraq nə olacaq? İlk olaraq məsələn burada qoy mən qeyd edeyim. Birinci addım budur, ikinci addım bu, üçüncü addım bu, dördüncü addım da budur. İndi bunlar üzərində izah edirəm. İlk olaraq deyir kitabınızda Mesopotamiya haqqında təyin olunmuş hissəni oxuyun və coğrafiyanı bu sivilizasiyanın inkişafına necə təsir etdiyini müəyyən edin. Yəni Mesopotamiyanın öz ərazisi vardı, ərazisində hansı çaylar var idi, hara yaxın idi dəniz olma etibarıyla, hara yaxın idi və bu ərazinin Mesopotamiyanın iqtisadiyyatına, onun tarixinə necə təsiri var idi, bunu soruşur müəllim. Sonra demək Mesopotamiyanın iqtisadiyyatını araşdırmaq lazım. O dövrdə onların pulları necə idi? Hansı pullarla alış-veriş edirdilər? Və yaxud da onlar daha çox əkinçilik etibarıyla nə ilə məşğul olurdular? Onlar hansı məhsullar ticarətlə məşğul olduqlarını baxın burada. Sonra kənd təsərrüfatı necə idi? Hansı sistemdə demək inkişaf edirdi? Daha çox maldarlıqla yoxsa əkinçiliklə məşğul olurdular? Yəni bax bunu soruşur. Üçüncü addım olaraq məlumatınızı topladıqdan sonra onu posterlərinizə 4 hissəyə ayırın. Coğrafiya, iqtisadiyyat, din və töhfələr. Yəni bu istiqamətdə deyir ki, ayır. Yəni bu istiqamətdə təsnif eləməyi istəyir. Daha sonra məlumatlarınızı
dəstəkləmək üçün, bax görürsünüz, müəllim burada istiqamət verir. Bu 4 addımın 4-ündə də müəllim istiqamət verir uşağa. Məlumatlarınızı dəstəkləmək üçün vizual vasitələrdən, xəritələrdən, simvollardan, rəsmlərdən ola bilər hər hansı uşaq gedib şəkil məsələn çıxartdırıb gətirib yapışdıra bilər. Ola bilər. Elə uşaq var ki, rəssamlıq qabiliyyəti var, özü şəkil çəkə bilər. Yəni istifadədə yəni hər hissə üçün qısa izahlar əlavə edin. Məsələn, şəkillə qoydun, qrafiklə qoydun, mütləq şəkildə onun izahını əks elətdirməlisən. Belə Vygotsky nəzəriyyəsinə bağlı izahım bu qədər. Başa düşmədiyiniz məqam nə oldu Könül müəllimə? Sualınız var? Sualınız var müəllim? Düzdür, Vygotsky Piaget nəzəriyyəsi asandır və rahatdır. Vygotsky bu qədərdir.